Azərbaycan Respublikasının xalq artisti, teatr rejissoru, aktyor Vaqif Əsədov vəfat edib. Qafqaz İnfo xəbər verir ki, bu barədə aktyor İlham Əsədov sosial şəbəkə hesabında məlumat paylaşıb. Qeyd edək ki, 75 yaşlı aktyor 1989-cu ildən Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında quruluşçu rejissor kimi fəaliyyət göstərib. 1978-ci ildə əməkdar artist, 2006-cı ildə isə Azərbaycanın xalq artisti fəxri adlarına layiq görülüb. 2018-ci ildə Azərbaycan Prezidentinin fəxri diplomu ilə təltif olunub. Xatırladaq ki, 2020-ci ildə aktyorun oğlu Oktay Əsədov, 2021-ci ildə isə Ukraynada təhsil alan nəvəsi Emil Əsədov dünyasını dəyişib. Allah rəhmət eləsin.